Taktiki xüsusi təlimin senarisinə uyğun olaraq, pilotsuz uçuş aparatlarından və digər kəşfiyyat vasitələrindən əldə edilmiş məlumata əsasən, düşmənin xüsusi hazırlık keçmiş terror qruplaşmaları, dinç və sabitlik şəraitində yaşayan insanlara qarşı təxribat türətmək üçün silah-sursat ambarlarına qanunsuz daşıma fəaliyyəti həyata keçirirlər. Təxribata hazırlaşan terror qruplaşmasının rəhbərinin sağ olaraq ələ keçirilməsi və dinc insanlara hədəf alan silah-sursat ambarlarının aşkarlanaraq məhv edilməsi məqsədi ilə xüsusi təyinatlı bölmələrimiz antiterror əməliyyatına başlayır. Xüsusi təyinatlılarımız nəqliyyat döyüş helikopterlərinin dəstəyi ilə terrorçuların gizləndikləri binaya baskın həyata keçirirlər. Antiterror əməliyyatlarının icrası zamanı müxtəlif üsul və vasitələrdən istifadə etməklə binaya daxil olan xüsusi həmlə qrupları təxribatçıları zərərsizləşdirməyə davam edirlər. Yaxın döyüş və atəş üsullarının tətbiqi ilə terrorçuları zərərsizləşdirən xüsusi təyinatlarımız, mülki vətəndaşlarımızı hədəf alan düşmənin silah-sursat ambarlarını aşkarlayaraq kartladırlar.
Əməliyyat rayonundan qaçmağa cəhd edən terror qruplaşmasının rəhbəri digər istiqamətdə xüsusi həmlə qrupumuz tərəfindən pusquya salınır və sağ olaraq ələ keçirilir. Türkiyə Respublikası Silahlı Qüvvələrinin bir qrup hərbi qulluqçusunun müşahidəçi və təlimatçı qismində iştirak etdiyi təlimin uğurla başa çatması münasibəti ilə mükafatlandırma mərasimi keçirilib. Mərasimdə Azərbaycan-Türkiyə dostluq əlaqələrindən və hərbi əməkdaşlığından danışan Əlahiddin Ümumqoşun ordu komandanı General Polkovnik Kəram Mustafayev, xüsusi təyinatlı bölmələrimiz tərəfindən 44 günlük vətən müharibəsində olduğu kimi təlimlər zamanı da tapşırıqların yüksək peşəkarlıqla icra edilərək qarşıya qoyulmuş məqsədlərə nail olunduğunu diqqətə çatdırıb. Sonda hərbi qulluqçulara qiymətli hədiyyələr təqdim edilib. Sağ ol, Azərbaycan xidmət edirəm.